Allah da məclisi bərəkətli eləsin. Və Allah da bizi öz dinində sabit eləsin. Deməli, günahların zəlilliyi, itaətin, Allaha qulluğun izzəti. İbn-i Qeym deyir ki, görərsən ki, hava istəyinə, nəfsinə tabu olanlar, bu cür insanlarda nəfsdə zəlillik, zəiflik və alçaqlıq olur. Yəni, Allah Teala özünə asi olana zəlillik verir. Allahla izzəti, ucalığı özünə itaət edənə qoymuşdur. Zəlillik isə özünə asi olana. Və Allahla Münafiqun surəsində buyurur, وَلِلَّهِ الْعِزَّةُ وَلِرَسُولِهِ وَلِلْمُؤْمِنِينَ İzzət bütövlükdə Allaha, Rəsuluna və möminlərədir. Və həmçinin Əli İmran surəsində buyurur, وَلَا تَهِنُوا وَلَا تَحْزَنُوا وَأَنْتُمُ الْاَعْلَوْنَ اِنْ كُنْتُمْ مُؤْمِنِينَ Zəifləməyin, kədərlənməyin, hüzünlənməyin, əgər möminsinizsə, siz ən uca, ən yüksəkdə olan. Və həmçinin Fatır surəsində buyurur, مَنْ كَانَ يُرِيدُ الْعِزَّةَ فَلِلَّهِ الْعِزَّةُ جَمِيعًا Hər kim izzət istəyirsə, izzət bütövlükdə Allaha məxsusdur. Yəni, kim izzəti axtarır, tələb edirsə, onu Allaha itaətdə axtarsın. Yaxşı, gözəl sözlərlə və salih əməllərlə. Və bəzi sələflər deyərdilər, insanlar izzəti, şərəfi, hörməti sultanların qapılarında axtarırlar. Lakin onu, izzəti yalnız Allaha itaətdə taparlar. Həsən Əl-Basri deyir ki, onlar üçün, yəni kim ki Allaha asi olur, günah və asiliklər içərisində yaşayır, onlar üçün qatırlar sürətlə yerisə belə. Uzun qulaqlar onlar üçün ayaqlarını yerə vursa belə, hətta heyvanlar da belə onlara xidmətdə dursa, asilik zəlilliyi onların qəlbindədir. Allah Teala özünə asi olanı mütləq zəllidir. Nə üçün? Çünki kim Allaha itaat edirsə, Allahı dost tutmuşdur. Allah da onu dost götürmüşdür. Allah onu özünə dost götürmüşdür. Və Allah kimi dost götürmüşsə, onu heç vaxt zəll etməz. Peyğəmbər s.ə.v-in hədislərində gəlir, yəni qunut dualarında, duada deyir ki, İnnəhu lə yəzullu mən valeyd və lə yəizdu mən adeyd. Yəni, kimi sən dost götürərsənsə, o zəll olmaz. Və kimə düşmənlik etsə, o izzətdə ola bilməz. Və sonra deyir ki, qəlbin də təmizliyi, çünki mövzu qəlb məsələləridir, qəlbin təmizliyi, paklığı onun çirkabdan uzaq olmasındadır. Qəlbin zəkat da inkişaf eləmək, böyümək və həmçinin çoxalmaq mənası verir. Bədənin inkişafı, bədənin gücünün olması, bədəndə yığılan pis maddələri çıxarmaqdadır. Bədəndə yığılan pis maddələr çıxsa, bədən öz gücünü saxlaya bilir. Qəlb də belədir. Və Allah Teala buyurur Nur surəsində, وَلَوْ لَا فَضْلُ اللّٰهِ عَلَيْكُمْ وَرَحْمَتُهُ مَا زَكَى مِنْكُمْ مِنْ أَحَدٍ أَبَدًا Əgər Allah tərəfindən sizə lütf, fəzilət və rəhmət olmasaydı, sizdən heç kəs, heç vaxt təmizlənməzdi. Vələkinnə Allah yüzəkki meyəşə, lakin Allah istədiyini təmizləyir və Allahü səmin əlim, Allahla hər bir şey işləm və hər şey biləndir. Fikir, Allah da bu ayəni, yəni hansı ayələrdən sonra zikr eləyir? Zinanın, böhtən atmanın,
ve zinakar kadınla evlenmenin haram olduğunu bildirenden sonra. Zinadı, böhtan atmaktı ve zinakar kadınla evlenmenin haram olduğunu bildirenden sonra Allah da bu ayeti zikredir ki, yani eğer Allah'ın lütfu, rahmeti olmasaydı sizden hiç kez hiç vakit temizlenebilmezdi. Allah istediğini temizleyir. Ve bu da delildir ki, temizlenmek isteyen adam, kim ki temiz insan olmak istiyor, kalbi temiz olsun, itikadı temiz olsun, temiz, salamat kalbinden Allah'ın huzuruna gelsin, bunu isteyen adam bunlardan uzak olmalıdır. Zinadır, böhtandır, zinakarla evliliktir ve bunu aparan sebepler, vasiteler. Ve hemçin Allah da evlere girmemişten evvel, hansı ki izin istenilir, icazə istənilir, qapı döyülür. Və bu haqda Allah da buyurur ki: "Vayin qilə lakum urci'u irci'u." Sizə deyilsə geri qayıdın, qapını döydün, izin istədin, dedilər ki, icazə yoxdur, geri qayıt. Allah da dedi ki, əgər desə ki, izin, geri qayıdın, geri qayıdın. "Huwa azka lakum." Bu sizin üçün daha təmiz. Yəni daha pak, daha yaxşıdır. Nə üçün insana əmr olunub geri qayıtsın ki, evdə yani elə şey ola bilər ki, ev sahibi istəmir ki, onu görəsən. Və bu da geri qayıtsa insan üçün daha zəki, daha təmiz olur. Necə ki, sən gözünü haramdan çəkəndə bu sənin üçün daha təmiz olur, daha pak olur qəlbin üçün və həmçinin də evdə də izin istəyəndə geri qayıt deyiləndə geri qayıtmaq sənin üçün daha xeyirlidir. Ve başka ayda Allah tabiri Ala suresinde قَدْ اَفْلَحَ مَنْ تَزَكَّ Fəlaha çatdı, artık fəlaha çatdı kim ki nəfsini təmizlədi. Təzəkkə, təmizləndi günahlardan, çirkabdan. وَذَكَرَ اسْمَ رَبِّهِ فَصَلَّ Rabbinin adını zikrederek sallı neydi? Namaz kıldı. Ve həmçin Musa aleyhisselam hakkında Allah tabiri hansı ki Firavunla xitabı Musa aleyhisselam Firavun yanına gelir ve deyir ki, Helleke ile en tezekke. Sənə bildirin mi? Sənin temizleneceğin şeylere ki, sən Allah'a itaat ederek, Allah'a qayıdaraq, Allah'a dönerek sən temizlenesən günahlardan, çirkablardan, Allah'a itaat emeller etmekle. Ve bununla da temiz bir insan olasan. Ve hemçin Fussilet suresinde Allah da buyurur, Fevaylul lil müşrikin. Vayl olsun müşriklere. اَلَّذ۪ينَ لَا يُعْتُونَ الزَّكَاةِ O kestler ki zekatı vermirler. Yani lügatli tercüme etsen zekatı vermirler. Lakin tefsir alimlerin çoxu deyirlər ki burada məqsəd tövhiddir. La ilahe illallah şehadetidir. Yani zekat deyəndə burada məqsəd tövhid, şehadet kəlməsidir. İmandır. Hansı ki bununla insan təmizlənir. İnsanın qəlbi təmizlənir. Çünkü zekat mənası nə idi? Təmizlənmək, inkişaf eləmək, güclənmək. Allah da burada müşriklər hakkında buyurur ki, o kəsdilər ki, zəkatı vermirlər. Təfsirdə gəlirkən şəhadət kəlməsini demirlər, iman gətirmirlər. Zəkat adlandı çünki bununla insan təmizlənir. Tövhidlə, şəhadət kəlməsi ilə, şəhadət kəlməsini doğrultmaqla insan təmizlənir, qəlb təmizlənir. Və bununla insan Allahdan qeyri ibadət olunanları inkar etmiş olur. Əsas da inkar nə iləndir? Qəlblə. Də insanın Allahdan qeyri ibadət olunanları inkarı qəlblə də əsasən. Sən nə qədər də bütləri sındırsan, qəlbində əgər insanın büt varsa, xeyri yoxdur. Çünki əsas qulluq qəlbdədir. Ona görə riya edən insan, müsəlman olsa da belə, qəlbində büt daşıyır. Kiməsə riyakarlıq edən müsəlman, kiməsə özünü göstər əməli ilə, ahirət əməli, ibadət əməlini kiməsə göstərməklə qəlbində büt daşıyır. Həmən kimə göstərirsə onun surəti qəlbindədir. Qəlb onun qabağında əyilir. Ona səcdə edir. Onun üçün ibadət edir. Lakin tövhidi doğrularsa qəlb təmizlənir. Qəlb təmiz, pak olur. Və Allah Taala'nın həqiqi ilahlığını ispat edir. Və bu özü bütün təmizliyin, inkişafın, gücün əsasıdır.
Çünkü zekat sözü tezekki əsli nedir? İnkişaf etmek, artmak, bereket mənası verir. Ve bu da ne vaxt olur? Şerri aradan götürmekle, yani şer ola ola inkişaf eləmək mümkün değil, temizlemek mümkün değildir. İndi sual gəlir ki, insanın özünü təmizləməsi və bir də özünün təmiz olmasına xəbər verməsi. Bir insan əməllərlə, yaxşı işlərlə özünü təmizləyir, pis əməllərdən, pis etiqadlardan, pis sözlərdən təmizləyir, bir də var özündən xəbər verir ki, mən təmizəm. Və Allah təala buyurur, Necm surəsində Fələ tuzəkku ənfusəkum özünüzü təmizə çıxarmayın, özünüzün təmiz olduğunu iddia eləməyin. Amma Şəms surəsində Allah təala deyir Qad əfləhə mən zəkkəhə kim nəfsini təmizləyərsə o fələhə çatdı. Fələh nə idi? Götürmüşdü bir neçə dəfə fələh. Fələh sözü. İnsanın tələb etdiyi, umduğu, istədiyi şey əldə etməsi, qorxduğu, həzir etdiyi şeydən də qurtulmasıdır. Fələh insanın nəyi umur? İnsan nə istəyir? Onu əldə eləməsi. Nədən qorxub çəkinir? Ondan qurtulması fələhdir. Ona görə Allah dedi ki, qad əfləhə. Burada qad hərfi ərəbində. Yəni təhqiq bildir. Yəni 100% olan bir şeydir. Yəni artıq fələhə çatdı kim? Kim ki təmizlədi özünü. Günahlardan, riyadan, şirkdən, hər bir asilikdən. Amma Necm surəsində Allah dedi ki, fələ tuzək qanf, özünüzü təmizə çıxarmayın. Yəni siz təmiz olmağınız haqqında xəbər verməyin. Demək mən təmizəm, mən beləyəm. Biz salih insanıq, biz tövhid əhliyik, mən beləyəm, mən eləyəm. Çünki Allah təala Necm surəsində onun ardınca buyurur ki, Huva ə'ləmu bimən ittəqa. Kimin daha təqvalı olduğunu Allah daha yaxşı bilir. Yani Allah daha yaxşı bilir kim daha təqvalıdır. Yəni kim əmirləri yerinə yetirir, qadağana çəkinir. Və Allah Resulü sallallahu aleyhi ve sellem də Sən Berra adında olur sahabe qadın Zeynep. Adını dəyişir Zeynep qoyur. Berra yani yaxşı. Sanki bir özünü təmizə çıxarmaq var bu adda. Və ona görə Nisa surəsində Allah da buyurur ki Ələm tərə iləlləzinə yüzəkkun ənfusəhum Görmədim mi o kəsləri ki özlərini təmizə çıxarırlar. Yəni onlar etiqad edirlər ki özlər təmizdirlər, özlər yaxşıdırlar. Və sonra Allah da buyurur, Bəlilləhu yüzəkki mən yəşə, əksinə Allahdır istədiyini təmizləyən. Yəni insanı təmiz edən Allah taladır. Allahın istəyi iləndir. Sadəcə insan əməllər edir. Yəni bu da bildirir ki, Allah Teala'nın təmizə çıxardığı insan ancaq fələhə çata bilər. Yəni, bu ayda Allah dedi ki, özünüzü təmizə çıxarmayın. O birisində buyurur ki, kim təmizə çıxarsa təmizlədi artıq fələhə çatdı. Yəni, fələhə çatmaq üçün insanı təmizləyən Allah Teala'dır. İnsanı müvəffəq edən Allah Teala'dır. Və bu ayə haqqında Qatədə deyir ki, yəni, qad əfləhə mən zəkkəhə, kim nəfsini təmizləyərsə günahlardan, günah çirkabından artıq fələhə çatmışdır. Yəni kim xeyir əməl edərsə Allaha itaətlə təmizləmiş olar. Və həmçinin demişdir ki, kim nəfsini təmizləyər, onu yaxşı əməllərlə islah edər və onu öz nəfsini Allaha itaətə yönəldər. Amma kim də nəfsini Allaha asiliyə yönəldərsə öz nəfsini çirkaba bulamışdır. Ayda nə deyir? Qad əfləhə mən zəkkəhə. Sonra və qad xabə mən dəssəhə. Qad əfləhə artı fələhə çatdı. Kim? Mən zəkkə. Kim təmizlədirsə. Və qad xabə. Xabə nə idi? Xusrana uğradı. Uduzdu. Yəni, insanın tam şəkildə uduzması, xüsrana uğraması, yəni müflis olması
Men dessehe, kim ki tercümede gelir ki günahların içerisine batırdı. Ama dessehe özü naqisləşdirdi və gizlətdi mənası verir. Gizlətdi, nəyinsə içinə saldı. Yəni insan özünü günahların içinə salır. Günahlar içərisində batıb gedir. Öz nəfsini naqisləşdirir. Yaxşı əməllərə itaət etməklə ucalasıydı, təmizlənəsiydi. Bunu tərk etməklə nəfsi yoxa çıxır. Nəfsi gizlənir. Günahlar içərisində nəfsi gizlənir. Facir insanda, yəni günah edən insanda yeri nəfsi, yəni gizli olan insandır. Şəxsiyyətini itirmiş insan olur. Şəxsiyyəti insanın sönür günahlarla. Günahlarla başı aşağı olur insan. Yəni Rəbbinin qarşısında başı aşağı, nə qədər dik gəlsə də, yenə Rəbbinin qarşısında başı aşağıdır. Zəlildir. Çünki çirkin əməllər edən insan, zülüm, asilik, günah, böhtan, zina və s. edən insan öz nəfsini sanki aşağılayır. Günahlar içərisində yox edir. Amma yaxşılıq edən insan öz nəfsini ucaldır, yüksəldir. Və keçmişdə də ən səxavətli ərəblər yüksək yerlərdə yerləşirdilər. Və ehtiyac sahiblərinin ruzi axtaran insan və yaxud da insan axtaranlar bunları görsünlər deyə. Səxavətli ərəblər hündür yerlərdə yerləşirdilər ki, ehtiyac olan insan bunu görə bilsin. Və gecə ikən yol keçənlər görsünlər deyə od qalıyırdılar. Yəni səxavətli idilər. Hələ İslamdan öncə ən xeyirli ev ərəblərdə, ən çox ocaq yanan, ən çox tutuşqan ev idi. Ən hörmətli ev sayılırdı ki, çox qonaq qəbul edir, çox ikramda bulunur, çox səxavətlidir. Ərəblərdə bu şey var idi. Ona görə Hindistanlı alimlərdən birisi Əl-Fərahimi deyir ki, deyir, məni bu sual çox yordu ki, nə üçün Allah Teala məhz ərəblərdən peyğəmbər çıxartdı? Yəni bu sual ki, niyə Allah Teala məhz ərəblərdən çıxartdı peyğəmbər? Deyir, bu sual deyir, məni çox yordu. Və sonra gördüm ki, deyir, ərəblərdə iki əsas üstün xüsusiyyət var. Birincisi deyir, ikram. Hansı ki, onlarda ikram, hörmət, qonağa olduqca yüksək səviyyədə olub. Ki, ən hörmətli ev, ən çox ocaq yanan, tüsü çıxan ev olub ki, bu insanın qonağı çoxdur. Və həmçinin qəbilə, kənddə ardasa bir ev tikirdilər ki, qonaqlar gəlib, yol keçənlər gəlib orada qalsın. Və ikincisi də deyir ki, ikinci xüsusiyyət də odur ki, ərəblərdə sadiqlik var idi. Yalan yox idi, demək olar. Sadiq idilər. Yəni, yalan, ikiyüzlük belə şeydən uzaq idilər. Və səxavətli ərəblərdə də belə bir şey var. Hündür yerdə yerləşirdilər, gecə ocaq qalırdılar ki, yol keçən görə bilsin. Amma alçaq insan, qınanmış insan aşağı çökək yerlərdə olurdu. Ki, axtaran tapmasın deyə onun. Yol keçən görməsin. Bu birisilər özlərini ucaltdılar. Bu birisilər isə alçatdılar və gizlətdilər. Ona görə dəst səhfəyli gizlətmək. Mənə ayə necə oldu? Qad əfləhə mən zəkkəhə və qad xabə mən dəstəhə. Yəni, qad əfləhə fələhə çatdı. Yəni, istədiyinə nail oldu. Qorxduğu şeydən qurtardı. Yəni, insan nə istəyir? Allahın rəhməti, cənnəti. Nədən qorxur? Allahın qəzəbi, cəhənnəm. Fələhə çatan insan bunu əldə etmiş olur. İstədiyini əldə edir, qorxduğundan qurtulur. Və sonra Allah da buyurur ki, vəqad xabə mən dəssə, kim də dəssə elədirsə nəfsini, xüsrana uğradı, uduzdu. Dəssədə nə idi? Çirkəbə buladı, günahların içərisində batırdı, naqisləşdirdi, yox etdi. Ona görə o ərəblərin misalını çəkdi ki,
Yani çökəkliklərə, insanların görmədiyi yerə girən adam da nəfsini dəst edir, gizlədir. Və həmçinin dedik ki, bu ayənin təfsirlərindən birisi odur ki, xüsrana uğradı o şəxs ki, salihlərin içərisində öz nəfsini gizlədir. Yəni özünü salır salihlərin arasına, amma onlardan deyil. Yəni xəlvətdə, evində salihlərdən deyil, amma salihlərin arasına salır özünü. Sanki onlardandır. Yəni bu insan deyir ki, öz nəfsini salihlər arasında gizlədir. İnsanlara elə göstərir ki, bu da onlardandır. Lakin daxilində isə xəlvətində başqa cürdür. Yəni bu da bu ayənin təfsirlərindən birisidir. Ve Allah Teala buyurur: İnna Allah la yakhfa aleyhi şey'un fil ardı ve la fis sema. Allah Teala'ya ne yerde ne göğde hiç ne gizli kalmıyor. Yani insan ne de gizletse, hansı emeller de gizlilese, Allah Teala'ya hiç ne gizli kalmıyor. Ne ki Loğman oğluna diyende ya bu neye innehe in teku miskale habbetin min hard. Ey oğlum, hardal ağırlığında bir şey olsun. Fetekun fi sahratin, ister kayaların içerisinde olsun. Ev fi semavat, veya göğlerde. Ev fil ard, veya yerin içinde olsun. Allah kıyamet günü getirecek. Yani ne emel elesen de, harda gizlendi elesen de, Allah kıyamet günü getirecek onun hesabı için. Mükafat veya ceza için. Yani insan bilmesin ki neyse gizlidir. Ve tabiinlerden birisi der ki, günahlar günah sahiplerine mutlak yetişecek. Yani günah eden insan bilmelidir ki günahlar günah sahibine yetişecektir. Yani insanın elediği günahlar, zulüm, gıybet, böhtan, her hansı haksızlık, musiqiyə qulaq asmaq, zina, ne istiyorsun? Rüşvet, faiz yemek, insanların malını haksız yere eline almak, adam öldürmek. Yani ne günah olur olsun. Sen ettiğin günahın megabbesi, yani o pisliğini, pis tesirini, cezasını sabah karşında göreceksin. Allah Teala El-İmran suresinde buyuruyor ki: "Yevme tecidu kullu nefsin ma amilet min hayrin muhtara." O gün kıyamet günü her şahs ettiği hayri hazır karşısında görecek. "Ve ma amilet min su'in." Ama ettiği pisliği ise "Tevaddu lev enne beynaha ve beynehu emeden ba'ide." Arzulayacak ki o günahla özü arasında uzak mesafe olaydı. Ama arzulayacak, faydası yoktu. Ona ki Allah Teala'nın rahmetinden ki Allah Teala insanın sabah kıyamet günü arzulayacağı şeyi bugün Allah'la haber verir. Ki sen bunu arzulayacaksan bugün elediğin o pehpehle elediğin günahlardan uzak olma arzulayacaksan. Halbuki şimdi o günahtan ayrılmak istemiyorsan. Belki yapışırsan. Sabah arzulayacak ama hayrı yoktur. Allah'tan isterim ki Allah Teala bize rahmet eylesin. Ve Allah da bizi öz dininde sabit eylesin. Allah da bize afiyet versin. Ve Allah da bizim milleti, halkı en doğru olana hidayet eylesin. Subhaneke Allahumma ve hamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve etûbü ileyk.